2014-cü il. Mənə gəl ki, əlamətlər oldu bu il. Və bizim Sirdaş komandası üçün xüsusən bu il uğurlu illərdən sayıla bilər. Çünki may ayında biz bu verilişə görə Humay mükafatı qazandıq. Xəzər televiziyasının ilk Humay mükafatı idi. Axarıncı olsun deyək, bu səmimi qəlbdən gələn arzularımızdır. Amma bu ili biz həm də Azərbaycan mədəniyyəti və incisənəti üçün, Azərbaycan tarixinin müxtəlif səhifələrində olan şanlı və şöhrətli insanların yubiley ili kimi də qəbul edə bilərik. 2014-cü il yubilyarlar ilidir və müxtəlif azərbaycanlıları biz bugün xatirələrini yad edəcəyik. Salam, sirdaş olaraq yenə də sizi salamlayırıq və yaxın əyləşmənizi tövsiyə edirik. Çünki bugün siz çox maraqlı bir buraxılışı seyr edəcəksiniz. Bülbülü zarə, hey, hey, hey. Salam. Aleyküm salam. Hüseynqulu Sarapski sizsiniz? Hə? Dünən axşam sizi Əlmənsur tamaşasında gördüm. Yaxşı oxuyurdunuz. Hə. Gündüz də ki görürsüz də, nə ilə məşğulam. Nəyəsən, bizim zamanada müsəlman artistlərinin günü güzəranı budur. Bir yerdən qazancın olmasa dolanamazsan. Heç tanış da olmadıq. Üzeyir Hacıbəyov, jurnalist. Xoş adam. Sizin tamaşadan yazmaq istəyirəm, xoşuma gəlib. Ha, onu da yazın ki, dünən yenə bizi hədələyirdilər. Canımızı qutarmaq üçün qaçmalı olduq. Dal qapıdan. Hüseynqulu Sarapski. Əsl soyadı Rızaev olub. Azərbaycanın görkəmli aktyorlarından biri heç də kasıb olan ailədə dünyaya gəlməmişdi. Onun atasının dükanları var idi və bu dükanlardan sonra özü də müəyyən ticarətlə məşğul olar. Və başqa sözlə söyləsək, maddi imkanı bir o qədər də digər aktyorlardakı kimi pis deyildi. Evi içəri şəhərdə idi. İndiki Polşa səfirliyinin binası olan yerdə mülkləri var idi. Hekayəti Vəzir Xan Lənkəran tamaşası Xan Sərabi adı ilə səhnələşdirildiyindən və uşaq yaşlarında, təxminən 11-12 yaşında Hüseynqulu bu tamaşaya baxdıqdan sonra o qədər vurulur ki, aktyor sənətinə böyük həvəs oyanır. Gələcəkdə böyük aktyor olacaqdı və öz soyadını Rızaevi Sarapski adına əvəz etdi. Leyli və Məcnun tamaşasında Məcnunun rolunu ilk dəfə məhz Hüseynqulu Sarapski ifa edib və maraqlıdır. O 400 dəfə Məcnun rolunu ifa edib. Bu rola o qədər aludə olmuşdu, o qədər sevirdi ki, hətta dünyasını dəyişməzdən əvvəl Qurban Pirimovla Həqiqət xanım Rızaevanı evlərinə dəvət edir və bu operadan bir hissəni dinləməyi arzu edir. Onun bu arzusu, bu istəyi həyata keçir. Hüseynqulu Sarapski 1879-cu ildə Bakıda İçəri şəhərdə dünyaya gəlib. Novruz bayramı günü, mart ayının 20-si və 1945-ci ildə müharibə bitən ilisi dünyasını dəyişib. Bu il onun 135 yaşı tamam olur. Yubilyarlarla bağlı bu verilişdə Hüseynqulu Sarapskinin xatirəsini onun bir zamanlar yaşadığı evin yerində, qarşısında qeyd etməyə qərar verdik. Thank you.
tarixi məkanların bir çoxunda bax belə yazılar boldu. Diqqət yetirin, necə çətindir onu seçmək, hərfləri bir-birindən fərqləndirmək və bunu ümumiyyətlə bir yazı və tarixi sənət kimi oxumaq. Bu yazılarda tarixi məkanların nə məqsədlə tikilməsi və kim tərəfindən tikilməsi haqqında məlumat olur. Azərbaycanın görkəmli alimi Məşəd xanım Neymətova. O, Azərbaycanı qarış-qarış gəzir və bilirsiniz, sirdaş olaraq biz Azərbaycanın müxtəlif güşələrini, tarixi məkanlarını çəkərkən, belə daş kitabələr haqqında məlumat toplayarkən hər yerdə başqa ad söyləmədilər. Yalnız Məşəd xanım Neymətin adını çəkdilər, o oxuyub və burada bu məlumatlar yazılıb dedilər. Məşəd xanımın bu il 90 yaşı tamam olur. Allahdan uzun ömür diləyirik və onun bilikləri hədsiz dərəcədə çoxdur və bizə çox gərəklidir. Tarix üçün çox vacib olan və bu oxunması, anlanması çətin olan yazıları oxumaqda və bu tarixi gələcək nəsillərə çatdırmaqda Məşəd xanım Neymətin çox böyük rolu, zəhməti, əməyi var. Bütün hər bir şeyə görə sizə dərin təşəkkürlər və sizə yalnız və yalnız can sağlığı arzu etmək istərdik. Allah ömrünüzü uzun eləsin, hörmətli Məşədi xanım. İllər neçə iz bıraxmış üzümdə, o dünyanın intizarı gözümdə. Ömür necə də tez keçdi bilmədim, ilahinin qismətidir, ixtiyarı yox üzümdə. Ömür keçir, amma yaxşı ki, işlərimə işləmişəm. Sirdaş. Son zamanlar Mehdi Hüseyin, ov etməyi də çox sevirdi. Bu, həkimlərin məsləhətiydi. Çünki o, ov etməklə bərabər, təmiz havada istirahət edirdi. 1909-1965-ci illərdə Azərbaycanın xalq yazıçısı Mehdi Hüseyn bu binada yaşayır. Bulvarla üzbəüz bu məşhur binada bir sıra görkəmli şəxsiyyətlər yaşamışlar və onlarla qonşuluqda yaşayan Mehdi Hüseyn Səməd Vurğun vəfatından sonra Azərbaycan Yazıçılar İttifaqının sədri, məktəbdə oxuduğumuz zaman onun bir neçə əsərini oxumuş və öyrənmişik. Ən çox komissar kitabı ilə Məşədi Əzizbəyovun həyat və yaradıcılığından bəhs edən bu əsərlə yadında qalır. 1950-ci illərin sonlarında İlyas Əfəndiyevlə söhbəti zamanı o etiraf edir. Vicdanı qarşısında susa bilmir və niyə belə edirdiniz sualına belə cavab vermişdi təxminən. Biz yüksək tribunalardan o zamanın görkəmli ədiblərinə qarşı haqsızlıqlar etmişik. Onları müxtəlif sözlərlə damğalamışıq və bunun nəticəsində onların bir qismi repressiya olunub. Cavid Əfəndiyə misal gətirmək olar. Cəfər Cabbarlı haqqında, Cəlil Məmmədquluzadə haqqında yazılar yazmışıq. Biz əlbəttə ki, düzgün etməmişik deyə o etiraf etmişdi. Halbuki onun özünə qarşı da müəyyən haqsızlıqlar həyata keçirilirdi. Və 1965-ci ildə Yazıçılar İttifaqında Azərbaycanın o zamanki tanınmış ədiblərindən bir neçəsi onun haqqında tənqidi fikirləri o dərəcədə kəskin söyləyirlər ki, həmin iclasda onun ürəyi tutur və başını stola qoyur və bu dünya ilə əbədi olaraq vidalaşır. Bu il Mehdi Hüseynin yubileyidir. Onun 95 yaşı tamam olur. Müstəntik həqiqət naminə hər bir sirrə maraqlanmalıdır. O bəzən xirtdəyəcən çamurluğa batmağa da məcbur olur. Nə etməli? Lənətə gəlmiş xüsusi mülkiyyət hissi cinayət də törədir, cani də. Müstəntik gərək caninin keçdiyi yolları addım-addım qarış-qarış izləsin. Budur onun ən müqəddəs devizi. O qan izinə rast gələndə
hədədən, ölüm təhlükəsindən qorxub geri dönə bilməz. Mərdlik və sədaqət. Budur onun ən böyük tanrısı. 1899-cu il mayın 5-də əslən İran mənşəli Azərbaycan aktyoru Rıza Əfqanlı dünyaya göz açdı. Onlar burada hökumət evinin arxasında bir zamanlar Bakıda məşhur yerlərdən olan Aynur Məişət evinin üstündəki məşhur 9 mərtəbəli binalarda yaşayardı. Teatrda qəhrəman obrazları ilə yadda qalıb Rıza müəllim. İran torpağında doğan səhərdən sənə salam olsun, baxtiyar gözəl. Mən eşq əsiriyəm, mərhəmətə gəl. Bu hörmətə qarşı çox minnətdaram. Bu dünya mülkündə nə qədər varam, yerindən qoparaq dönsə də aləm, mən öz dediyimdən dönməyəcəyəm. Şərt bağlamışsınız Fərhad ilə sən, nəticə çıxmamış bağlanan şərtdən. Nə deyə bilərəm? Mənə bəllidir, bağladığım şərt də bir təsəllidir. Necə ki? Assam da onu otlara, tutub boğazından çəksəm də dara, o yenə aləmdə sağ qalacaqdır. Onun qudrətindən ölüm uzaqdır. Bir addım atsanız bu şərtdən kənar, bu eşq aləmində namərdlik olar. Şaha layiq mıdır belə pis bir an? Onsuz da gözümdə heçdir bu həyat. Bil ki, qarşındakı bir hökmdardır. Əlimdə qanun da, quvvət də vardır. Ümumiyyətlə, onun yadda qalan siması hər zaman xatırlanacaq və təbii ki, Rıza Əfqanlının da bu il 115 yaşı tamam olan bir tarixi məqamda onun haqqında söhbət açmağı özümüzə bir borc bildik. Rıza müəllimin iki evladı, onlardan biri dünyasını dəyişib, Ofeliya Aslan Azərbaycanın görkəmli sənətkarlarından, xanım sənətkarlarından biri idi. Onun daha bir qızı rəqqasədir, Xumar Zülfüqarova. Rıza müəllimin həyat yoldaşı da incisənətə məxsus bir insan olub, Bətura Əfqanlı. O, rəssam idi və maraqlı işlərlə hər zaman Azərbaycan mədəniyyət tarixində öz yerini qoruyub saxlayacaq. Mən buralıyam, oğlan, buralı. Sizin zastavanın yanındakı o viranə kənddənəm. Orada mənim evim vardı, ailəm vardı. Bir oğlum vardı, yaxşı yadımdadır. Dizimin üstə çıxıb, saçlarımı qarışdırardı. Sonra soruşardı, alnına nə olub ata? Deyərdim, şeytan balası cırmaqlıyım. Bax! Yalan deyirsən! Yalan deyirsən! Mənim atam ölüb! Benim atam ölüp! Sirdaş. Yaxın qonşu uzaq qohumdan daha yaxşıdır, deyərlər. Qonşular haqqında danışmaq istəyirəm bugün sizə. Hər ikisi 2014-cü ilin yubilyarıdır. Burada Paqanik 26 ünvanda Azərbaycan teatrının kinosunun iki məşhur siması qonşuluqda yaşayıblar. Məlik Dadaşov və Tofiq Tağızadə.